Salam, mən Hacıq Əliyev, Gil Agentliyinin kreativ direktoruyam. Milli Marketing Forumunda, yəni birincilər və dağımçılar sloganını əsas tutaraq, Üzeyir Hacıbəyevdən bu yana tənqidləri və yaradıcılıqları sizlərə bildirəcəm, necə olub, necə dəyişilib, onlar haqqında fikirlərimi söyləyəcəm. Məncə çox maraqlı olacaq, çünki bu ölkədə həmişə tənqid və yaradıcılıq ön plandadır. Hər birinizi məni dinləməyə, şəxsən məni dinləməyə dəvət edirəm və inanıram ki, sizin üçün çox maraqlı olacaq. Təşəkkürlər.